Son günlər Kür çayının Salyan rayonunun ərazisindən keçən hissəsində suyun səviyyəsi xeyli aşağı düşüb. Bu da əkin sahələrinin suvarılmasında və əhaliyə içməli suyun verilməsində narahatlıqlar yaradıb. Yaz aylarının olmasına baxmayaraq, Kürdə suyun səviyyəsi qalxmaq əvəzinə günbəgün azalmağa doğru gedir. Bu daha çox çayın aşağı axınında Salyan rayonunun ərazisindən keçən hissəsində özünü qabarıq göstərir. Təkcə son bir neçə gündə çayda suyun səviyyəsi 50-60 cm aşağı düşüb. Bu isə su nasos stansiyalarına da öz təsirini göstərib. Belə ki, Kür çayında quraşdırılmış bəzi su nasosları quruda qalıb. Hazırda şəhəri içməli su ilə təmin edən 4 su nasos stansiyasının məhsuldarlığı aşağı düşüb. Nəticədə şəhər əhalisinin 30%-nin içməli su ilə təminatında bir qədər çətinlik yaranıb. Həyətdə, bazada işləmək üçün bu əməlli başlı su götürə bilmirik. Yəni, indi bu gördüyünüz kimi quru da indidən çıxıb, bunun sonradan istilər artdıqca bundan da 5 metr olacaq. Əkin sahələrinin suvarılmasında istifadə olunan su nasos stansiyaları da tam gücü ilə işləyə bilmir. Hazırda bu sahədə ciddi problem yaşanmasa da, nasosların suvarma qabiliyyəti aşağı olduğundan öz mənfi təsirini göstərir. Kür çayında suyun səviyyəsinin azalması bir neçə gündə belə davam edərsə, vəziyyət ciddi hal ala bilər. Məhəmməd Rzayev, Vüqar Məlikov, Salyan.